Salam hörmətli tamaşaçılarımız, Muğan TV-nin efirində xəbərlərin həftəlik icmal buraxılışını istəyirsiniz. Əvvəlcə qısa başlıqlarla tanış olaq. MÜZİK Polis əməkdaşı ehtiyatsızlıqdan özünü güllələdi. MÜZİK Türkiyədə 30-dan çox terrorçu saxlanılıb. MÜZİK Qobustanda yanacaq daşıyan avtomobil yanıb. MÜZİK Sabirabadda keçmiş məhkum saxlama məntəqəsində intihar eliyib. Ötən dekabrında sərhəddə 7 milyon 342 min manat qaçaqmal 150 kq kürü saxlanılıb. Müzik Ukrayna ordusu Xerson vilayətində irəliyə bilib, ada azad olunub. Müzik Azərbaycanla Ermənistan arasında yeni müharibə olacaq, ABŞ-dan proqnoz. Müzik Müdafiə naziri Zakir Həsenov səfərbərlik təminat bazasının döyüş hazırlığını yoxlayıb, tapşırıqlar verib. İran İslam İnqilabı Keşikçiləri Korpusu növbəti dəfə video yayaraq Azərbaycanı hədəliyib. Səlçük bayraqdar, Qızılalma pilotsuz döyüş təyyarəsi EP-35-ləri üstələyəcək. Gəncədə qadından 36 kq narkotik maddə götürülüb. İttərin hücumuna məruz qalan 41 yaşlı qadın ölüb. Zelenski Putin'in atəşkəs çağırışına cavab verib. Ermənistanda daha 2 nazir istəfaya göndəriləcək. Müzik İndi isə daha ətraflı. Həftəni acı bir xəbərlə başladıq. Polis əməkdaşı ehtiyatsızlıqdan özünü güllələdi. Gədəbəy rayonunda Şəmkir regional mühafizə şöbəsinin əməkdaşı polis nəfəri Ülfət bə Nayev tabe silahı ilə ehtiyatsız davranması nəticəsində xəsarət aldı. Daxili İşlər Nazirliyinin mətbuat xidmətindən bildirilib ki, hadisə mäkdaşın səhər saatlarında xidmətə çıxmazdan əvvəl tabe silahını təhlil alması zamanı baş verib. Nəticədə o yaralanıb. Dərhal Ülfət Bənnayeva və İlkin tibbi yardım göstərilib və o xəstəxanaya çatdırılıb. Hazırda vəziyyəti ağır olaraq qiymətləndirilir. Türkiyədə 30-dan çox terrorçu saxlanılıb. Türkiyənin Hatay vilayətində xüsusi əməliyyat zamanı 30-dan çox terrorçu saxlanılıb. Muğan TV xəbər verir ki, bu barədə Sabah qəzeti məlumat yayıb. Nəşrin məlumatına görə ölkənin cənub-şərqində yerləşən Hatay vilayətinin polis əməkdaşları PKK terror təşkilatının 16 və IŞID-in 17 silahlısını saxlayıb. Axtarışlar zamanı onlardan oft vəngeh tapanca, döyüş sursatı və narkotik vasitələr götürülüb. MÜZİK Qobustanda yanacaq daşıyan avtomobil yanıb Baş Dövlət Yol Polisi İdarəsindən Bakının Qara Dağ rayonunun Qobustan qəsəbəsində yanacaq daşıyan avtomobildə baş verən yanğınla bağlı məlumat verilib. Baş Dövlət Yol Polisi İdarəsindən bildirilib ki, bu gün Bakı-Qazax yolunun 55-ci kilometrliyində yol nəqliyyat hadisəsi nəticəsində baş vermiş yanğın tam olaraq söndürülüb. Hərəkətin nizamlama olması Dövlət Yol Polisi əməkdaşları tərəfindən tənzimlənir. Qəzadə Opel markalı 99 BH 926 dövlət qeydiyyat nişanlı Mercedes markalı 99 ZD 593 dövlət qeydiyyat nömrəli və Kamaz markalı 42 CB 514 dövlət qeydiyyat nömrəli avtomobillər toqquşub. Nəticədə Mercedes markalı yanacaq daşıyan avtomobilin sürücüsü həyatını itirib. Faklan bağlı araşdırma aparılır. Həftənin ən çox rezonans doğuran xəbərlərindən biri oldu və təbii ki, acı xəbərdir. Orda sürücü də avtomobildə, həmin tankərdə belə deyək, həmin o yanacaq daşıyan avtomobildə yanaraq həyatını itirdi və hadisə şahidlərinin də açıqlamaları var. Dəhəqiqətən dəhşətli bir qəza idi. Sabirabadda keçmiş məhkum saxlama məntəqəsində intihar elib. Sabirabad rayon polis köpbəsinin müvəqqəti saxlama məntəqəsində saxlanılan şəxs intihar edib. Bu barədə Daxili İşlər Nazirliyinin mətbuat xidmətindən məlumat verilib. Bildirilib ki, əvvəllər Cinayət Məcəlləsinin müxtəlif maddələri ilə 4 dəfə məhkum olunan 1984-cü il təvəllüdü Əli Hüseynov məhkəmə qərarı ilə İnzibati Qətalar Məcəlləsinin 227-ci xırdat alıma maddəsi ilə təqsirli bilinərək 2 aylıq həbs cəzası alıb. O özünün şalvarının lifindən hazırladığı iplə boğub. Ölüm faktı ilə əlaqədar məhkəmə tibb ekspertizası təyin edilib. Ekspertlərin, prokurorluq əməkdaşlarının və mərhumun yaxın qohumlarının iştiraki ilə meydə baxış keçirilib. İlkin xarici müayinə zamanı meyd üzərində hər hansı digər xəsarət aşkar olunmayıb. Faktla bağlı prokurorluq tədqiqatı aparılır. Efrimiz davam eləyir. Ötən ilin dekabrında sərhəddə 7 milyon 342 min manat qaçaqmal 150 kq kürü saxlanılıb. Dövlət Sərhəd Xidməti tərəfindən 2022-ci ilin dekabry ayı ərzində qaçaqmalçılıq fəaliyyətinə qarşı mübarizə çərçivəsində həyata keçirilən tədbirlər nəticəsində ümumi dəyəri təqribən 7 milyon 342 min manat olan qaçaqmal, o cümlədən 3 kq 692 qram qızıl zərgərlik əşyaları, 150 kq forel balığının kürüçü Bir ədəd pnevmatik tapança, bir ədəd hadsan atir tüfəngi və ona məxsus 264 ədəd qırıma, müxtəlif tərkibli dərman preparatları, tutum məlumatları və xarici ölkə valyutaları saxlanılıb. Bu barədə Dövlət Sərhəd Xidmətinin mətbuat mərkəzindən bildirilib. Qeyd edilib ki, ötən ilin dekabrında narkotik vasitələrin qeyri-qanuni dövləyəsinə qarşı mübarizə tədbirlərinin nəticəsində 319 kq 676 qram müxtəlif çeşidli narkotik maddə və 91147 ədəd psixotrop həb qanunsuz dövriyyədən çıxarılıb. Ukrayna ordusu Kherson vilayətində irəliləyib, ada azad olunub. Ukrayna silahlı qüvvələri Kherson şəhərinin Dnepr çayı sahilindəki Bolshoy Potemkinski adasını Rusiya işğalçılarından azad eləyib. Məlumatə görə bu barədə xalq deputatı Aleksey Qancherenko Telegramda video paylaşıb. Ukrayna ordusu Bolshoy Potemkinski adasını azad eləyib. Bu ada Kherson yaxınlığında Dnepr-in sağ və sol sahilləri arasında yerləşir deyə siyasətçi qeyd eləyib. Ukrayna silahlı qüvvələrinin başqərargahı bilgini şərh etməsə də, Ukrayinskaya Pravda nəşrinin hərbi mənbəyi həmin adanın hələ bayram öncəsi işğaldan azad olduğunu bildirib. Bununla belə adanın dekabrın 15-də olan vəziyyətə görə Rusiyanın nəzarəti altında olduğu bəlli idi. Azərbaycanla Ermənistan arasında yeni müharibə olacaq. Abışdan proqnoz. Amerikanın nüfuzlu Foreign Policy nəşri ekspertlərin diqqətini dünyada nəzərdən keçirilməli olan 10 ən mühüm münaqişəyə cəlb edib. Nəşr çağdaş dünyadakı ən mürəkkəb münaqişələr qismində Ukraynadakı müharibəni, o cümlədən Ermənistan-Azərbaycan münaqişəsini, İran, Yəmən, Efiopiya, Konqo və Pakistandakı vətəndaş qarşıdurmasını və nəhayət Tayvan ətrafındakı vəziyyətin ən kəskin problemləri kimi göstərilir. Nəşr Azərbaycan-Ermənistan sərhədində mövcud vəziyyəti ətraflı şərh edib. Foreign Policy ekspertləri əmindilər ki, Ukraynadakı müharibə Cənubi Qafqazda yeni qüvvələr balansına təsir eləyib. Qarabağ uğrunda müharibənin başa çatmasından 2 il sonra Ermənistan və Azərbaycan yenə qarşıdurmaya doğru irəliləyirlər. Amerikalı analitiklər belə deyir. Onların fikrincə Rusiyanın Ukraynadakı uğursuzluğu regionla bağlı ilkin planları pozub Amerika analitiklərin proqnozlarına görə Azərbaycan və Ermənistan arasında yeni qaçılmaz müharibə qısa müddətdir, lakin 2020-ci ilin 44 günlük müharibəsindən heç də az dramatik olmayacaq. Nəşir xatırladır ki, 7000-dən çox əskərin həyatına son qoyan ikinci Qarabağ müharibəsi Azərbaycanın qeyri-şərtsiz qələbəsi ilə başa çatıb. Azərbaycanın silahlı qüvələri Ermənistan ordusunu sözün əsl mənasında darmadağını eliyib, Azərbaycanın üstünlüyünü təmin edib. Amerika analitiklərinin fikrincə Ermənistan ordusu böyük çətinliklərlə üzləşib, xüsusən də silah çatışmazlığı yaşanır. Türkiyənin dəstəklədiyi Azərbaycansa tam əksinə öz hərbi potensialını artırır. Bundan əlavə Bakı da Avropalıların Azərbaycan qazına artan tələbatından yararlanır. Naşir vurğuluyor ki, Ukraynadakı hərbi uğursuzluqlar fonunda atəşqəsi təmin etmələ oğlu Rusiya Ermənistan-Azərbaycan sərhətində yeni eskalasiyanı dayandıra bilməyib. Amerikalı analitiklər Azərbaycan ordusunun yeni uğurlarına və Azərbaycan qoşunlarının yeni cəbhənin bütün xətti boyunca irəliləməsinə işarə vurublar. Foreign Policy bildirir ki, Ermənistan müharibədə məğlub olduqdan sonra Qarabağlı Ermənilərə Rusiyə status verilməsi tələbindən imtina eləyib. Lakin rəsmi Ravan yenə də Erməni əhalisinin hüquqlarının və təhlükəsizlik təminatının təmin edilməsində israrlıdır. Bakı da öz növbəsində Qarabağ Ermənilərinə Azərbaycanın digər vətəndaşlarının istifadə etdiyi hüquqları verməyə hazırdır. Amerikalı analitiklər hesab eləyirlər ki, Zəngəzur dəhlizi layihəsinin həyata keçirilməsinə dair saz işlərin reallaşdırılması regionda iqtisadi vəziyyəti yaxşılaşdıracaq ticarət genişləndirilməsi üçün yeni imkanlar açacaq, həmçinin Qarabağlı ermənilərlə bağlı problemin həllinə öz təsirini göstərəcək. Lakin Amerika nəşrinin yazdığına görə, Moskva Ukraynadakı müharibə səbəbindən qarşıya qoyduğu məqsədləri həyata keçirə bilməyib. 2021-ci ilin sonunda Moskva Avropa İttifaqının vasitəçiliyi missiyası ilə razılaşdı, lakin Ukrayna faktorunun təsiri altında sonradan Avropa diplomatiyasının regionda təsirini gücləndirmək nöqteyi-nəzərindən səylərini gücləndirmək barədə düşünməyə başladı. Nəşir Azərbaycan-Ermənistan münaqişəsinin yekun həllinin 2 variantı. Rusiya planı və Vaşinqton prosesi arasında parallellər aparıb, Vaşinqton prosesinə üstünlük verib. Lakin Amerika analitiklərin fikrinə görə sülh danışıqları hansısa nəticə verməyəcək. Yeni müharibə başlayacaq və güc variantı ilə Azərbaycan məqsədlərinə çatacaq. MÜZİK Təbii ki, bu barədə Azərbaycanın heç bir rəsmi qurumu heç bir məlumat verməyib, yaymayıb. Yəni rəsmi xəbər deyil, sadəcə ABŞ-dan ABŞ mütəxəssislərinin verdiyi, nəşrin yaydığı bir proqnozdur. Amma müəyyən qədər reallığı var, çünki əgər Ermənistan bu riyakarlığını, bu ikiyüzlü siyasətini davam etsə, son çarə təbii ki, ordumuzun əməliyyatına dəmir yumruğa qalacaq. Çünki cənab prezident İlham Əliyev Silahlı Qüvvələrin Ali Başkomandanına İlham Əliyev bildirmişdi ki, qoy, yaxşı-yaxşı fikirləşsinlər və nəticə çıxartsınlar. Bu 44 günlük Vətən müharibəsindən sonrakı hadisələrin gedişatı ilə və 44 günlük Vətən müharibəsindən sonra kapitulyasiya aktına imza atan Ermənistan bundan sonra hər hansı bir ərazi iddiası ilə, status iddiası ilə çıxış eləməməlidir. Onlara daha çox sərf eləyir Azərbaycandan, bəlkə 2 dəfə daha çox sərf eləyir ki, ərazidə kommunikasiyalar bərpa olunsun, belə deyək, sərhədlər açılsın, iqtisadi cəhətdən Ermənistan kaos vəziyyətindədir və bu Ermənistan üçün yeni bir nəfəs ola bilər. Yanvarın 4-də Zakir Həsenov səfərbərlik təminat bazasının döyüş hazırlığını yoxluyub, tapşırıqlar verib. Müdafiə naziri general-polkovnik Zakir Həsenov və nazirliyin digər rəhbər heyəti quru qoşunlarının səfərbərlik təminat bazasında olub. Bu barədə Müdafiə Nazirliyi məlumat yayıb. Əvelcə Nazirliyin rəhbərliyi təminat bazasının ərazisində ucaldılan ulu öndər Heydər Əliyevin büstünə gül dəstələri qoyub xatirəsini dərin ehtiramla yad ediblər. Müdafiə Nazirliyi bazanın silahlanmasında olan artilleriya vasitələrinə, döyüş və avtomobil texnikasına baxış keçirib, onların texniki vəziyyəti ilə maraqlanıb və heyətlərinin hazırlıq səviyyəsini yoxluyor. Silahlanmada olan silah və döyüş texnikasına təhlükəsizlik qaydalarında əməl edilməklə və vaxtında texniki xidmətin göstərilməsi ilə bağlı müvafiq göstərişlər verib. Şəxsiyyətin döyüş hazırlığını yüksək qiymətləndirən general Balkovnik tədris dövründə ehtiyatlı olan hərbi vəzifəllərlərlə müxtəlif ixtisaslar üzrə keçirilən toplanışların, çöl çıxışlarının və döyüş hazırlığı məşqlələrinin səmərəliliyinin artırılması ilə bağlı aidiyyəti üzrə vəzifəli şəxslər qarşısında konkret tapşırıqlar qoyub. İran İslam İnqilabı Keşikçiləri Korpusu növbəti dəfə videoyı yayaraq Azərbaycanı hədələyib. İran İslam İnqilabı Keşikçilər Korpusu növbəti dəfə video yayaraq Azərbaycanı hədəliyib. Videoda hərbi forma geyindirilmiş uşaqlar güya qüdsə yola salınır. Görüntülərdə uşaqlara hərbi forma geyindirilməsi, az yaşlıların hərbiə cəlb olunması ilə bütün beynalaxaq normalar pozulur. Siyasi və iqtisadi baxımından çöküş vəziyyətində olan mollar rejimin bu təşəbbüsü də növbəti qərəzli və küzdə addımdır. Görünən odur ki, İran rejimi öz avanturalarını davam etdirir və bunun üçün beynəlxalq hüququ və adi insani normaları da pozmaqdan çəkinmir. Təbii ki, bu mollar rejiminin Azərbaycanə qarşı ilk hədəqorxu dolu addımı deyil. Azərbaycan cəmiyyəti İkinci Qarabağ müharibəsindən sonra İranın bu cür ikiyüzlü siyasətinin təşəbbüslərindən dəfələrlə şahid olub. İran rejimi isə yekun olaraq anlamalıdır ki, Azərbaycanla hədəd diliylə danışmaq onlara heç bir fayda verə bilməz. Azərbaycan öz hərbi gücünü uşaqlara hərbi paltar geyindirərək yox, vətən müharibəsində, döyüş meydanında bütün dünyaya göstərib. Azərbaycan ordusunun keçirdiyi uğurlu əks hücum əməliyyatı bu gün dünyanın qabaqcıl hərbi məktəblərində öyrənilir, təhlil olunur. İran da bu istiqamətdə təhlillər aparsa, daha uğurlu nələrəsə yiyələnə bilər. Həftə ərzində bu məsələ ilə bağlı gedən əsas xəbər buraxılışlarımızda bu məsələ ilə bağlı ətraflı şərhimiz olmuşdu, yanaşmamız olmuşdu və məsələnin belə deyək, xırdalıqlarına varmışdıq və əlbəttə ki, söhbət İran xalqından getmir. İran rejimindən, İranın hazırki hakimiyyətinin Azərbaycana qarşı tutduğu ikiüzlü riyakar mövqeydən gedir və hər vəcizlən Azərbaycanı hədləməyə çalışırlar və yaxşı anlayırlar ki, va keçdirir Azərbaycanın həm iqtisadi gücünü artır, həm hərbi qüdrəti artır. Eyni zamanda qardaş Türkiyə ilə birgə keçirilən birgə hərbi təlimlər, eyni zamanda hərbi əməkdaşlıq, müdafiə sənayisi məhsulları ilə yeni müdafiə sənayisi məhsullarının istehsalı və ordu arsenalımıza qatılan yeni silahlar əlbəttə ki, İranı narahat eləyir və İran yaxşı başa düşür ki, 35-40 milyon arası günəy Azərbaycanlunu sona qədər belə əsaret altında belə dəyənək altında saxlaya bilməz. Gələcəyi var. Selçuk Bayraktar Qızılalma pilotsuz döyüş təyyarəsi F-35 qırıcı təyyarəsinin üstələyəcək. Pilotsuz uçuş aparatlarının müharibələrdə nə qədər faydalı olduğunu bütün dünya gördü. Bu ilk dəfə İdlibdə, sonra Liviya və Qarabağda, ardınca Ukrayna'da nümayiş olundu. Bunu Baykar müdafiə sənayesi şirkətinin idarə heyətinin sədri Selçuk Bayraktar deyib. Onun sözlərinə görə Türkiyənin səsdən sürətli pilotsuz qırıcı təyyarəsi Baykar Qızılalma bir sıra göstəricilərinə görə ABŞ-ın 5-ci nəsil F-35 qırıcısını üstələyəcək. Bayraqdar bildirib ki, gələcəkdə klassik döyüş təyyarələrinə qarşı hava döyüşlərində də iştirak edə biləcək. Biz pilotsuz qırıcının səsdən sürətli versiyasını istehsal etməyi planlaşdırırıq. Qızıl Alma klassik döyüş təyyarələrinə qarşı hava döyüşlərində istifadə edilə bilər. O tamazır olduqdan sonra bəzi göstəricilərinə görə F-35 qırıcı təyyarələrini üstələyəcək deyə o bildirib. Onun sözlərinə görə Qızıl Alma pilotsuz döyüş təyyarəsi F-35 qırıcısı kimi 5-ci nəsil təyyarədir, lakin məsafədən idarə olunur. Gələcəkdə bu POA 5-ci nəsil klassik aviasiya üçün çağırış olacaq. Qeyd edək ki, ilk dəfə 2022-ci ilin avqustunda Samsun şəhərində keçirilən Technofest AeroCosmic sərgisində təqdim olunan qızıl alma Türkiyənin səs-dən sürətli puasıdır və Mius pilotsuz uçuş təyyarəsi kompleksi layihəsinin bir hissəsi kimi hazırlanıb. Puanın uçuş kütləsi təxminən 6 tondur ki, bunun da təxminən 2 tonu faydalı yüktür. Qızıl Alma 12 kilometr yüksəklikdə 5-6 saat uça bilər. Kampaniyanın məlumatına görə, Satcom şəbəkəsi ilə işləmək qabiliyyəti sayəsində poanın uçuş diapazonu məhdudiyyətsizdir. Ötən ilin dekabrında ilk uçuşuna həyata keçirən Qızıl Almanın stend sınaqları artıq başa çatır. MÜZİK Alay qürur yerimiz Qızıl Almaq pilotsuz döyüş təyərasından gəlir söhbət. Türkiyə dekabr ayında, ötən ilin dekabr ayında ilk sınaq uçuşlarını keçirdi bu döyüş təyərasının və uğurla havaya qalxdı, uğurla eniş elədi. Ardından Qızıl Almağın inventara nə vaxt qatılacağı açıqlandı. Tam rəqəm belə də dəqiq vaxt bildirilməsə də, bildirildi ki 2023-cü il ərzində Qızıl Almaq sırf döyüş sursatı ilə birgə uçuşlarını keçirəcək digər sınıf, sınaq uşlarının e, belə deyə icra eləyəcək, yekunlaşdıracaq, hədəflərə zərbələr endirəcək indirə, və hər şey yolunda getsə, artıq 2023-cü ildə Türkiyə hərbi hava qüvvələrinin arsenalına daxil ola bilər. Dünyada analoqu yoxdur və Çerçək bayraqlarının da dediyi kimi e, ABŞ-ın F-35 qırıcılarını üstələyə bilər. Hansı ki, ABŞ-ın F-35-i pilotla idarə olunur, amma Qızıl Alma pilotsuz döyüş təyyarəsidir. Efrimiz davam eləyir. Gəncədə qadından 36 kiloqramdan artıq narkotik maddə götürülüb. Gəncədə qadından 36 kiloqramdan artıq narkotik maddə götürülüb. Bu barədə Daxili İşlər Nazirliyinin mətbuat xidmətindən məlumat verilib. Bildirilib ki, Gəncə şəhər başpolisi idarəsi 2-ci polis şöbəsində əməkdaşlarının keçirdikləri əməliyyat-axtarış tədbirləri nəticəsində qanunsuz olaraq narkotik vasitəldəl deyib saxlamaqda şübhəli bilinən şəhər sakini Diana Mehdiyeva saxlanılıb. Onun üzərinə baxış keçirilən zaman 5.54 qram narkotik vasitə olan marixuana aşkar edilib. Saxlanılan şəxsin ətrafında davam etdirilən əməliyyat-axtarış tədbirlərinin nəticəsində şəhər ərazisindəki istifadəyə yararsız tikilidə gizlətdiyi 6 torbada ümumi çəkisi 36 kq 745 qram marixuana da aşkar edilərək götürülüb. Götürülən maddi sübutlar müvafiq ekspertizaya təqdim edilib. Faqla bağlı Gəncə şəhər Başpolis İdarəsinin İstintaq və Təhqiqat İdarəsində cinayət işləri başlanılıb, araşdırmalar davam etdirilir. Gürcüstanda Saakaşviliyə dəstək aksiyaları keçirilib. Ötən gün Gürcüstanda ölkənin eski prezidenti Miqail Saakaşviliyə dəstək üçün etiraz aksiyaları başlayıb. Mugan TV xəbər verir ki, etirazlar Tbilisi-də və ölkənin digər böyük şəhərlərində keçirilir. Günorta saatlarında Gürcüstan prezidentinin iqamətkəhi yaxınlığında toplaşan bir qrup həkim Salome Zurabishvilinin keçmiş prezidenti əhvləməyini tələb ediblər. Digər aksiya isə hakim Gürcü arzusu partiyasının təsisçisi, milyarder Bidzina Ivanishvilinin malikanasının qarşısında təşkil olunub. Gürcüstan IPN agentliyinin məlumatına görə, etiraz aksiyası etirazçılarla Ivanishvilinin həmkəndiləri arasında toquşmaya çevrilib. MÜZİK İtlərin hücumuna məruz qalan 41 yaşlı qadın vəfat eliyib. Abşeron rayonu Masazır qəsəbəsi Qurtuluş 93 yaşayış kompleksində sahibsiz itlərin hücumuna məruz qalan 41 yaşlı qadın ölüb. Muğan TV xəbər verir ki, 4 ay əvvəl qəsəbə ərazisində itlər 41 yaşlı İncə İskəndərovaya hücum eliyib. Xəsarət alan qadın bir müddət sonra dünyasını dəyişib. Sakinlər ərazidə sahibsiz itlərin sayının çox olmasından və tez-tez onların hücumuna məruz qalmalarından şikayət eləyiblər. İtkilər fantastik həddə çatdı. Putin atəşkəs elan elədi. Ukrayna müdafiəçiləri müharibə başlayandan indiyə qədər Rusiya ordusunun 110.250 hərbiçisini məhv eləyib. Bu barədə Ukrayna silahlı qüvvlərinin başqərargahı məlumat yayıb bildirilib ki Rusiyanın digər döyüş itkiləri 3064 tank, 6124 zirehli maşın, 1792 operativ taktik pula, 2059 artilleriya sistemi, 431 reaktiv yayılma təchiz sistemi, 215 hava hücumundan müdafiə sistemi, 285 təyyarə, 16 gəmi, 272 helikopter, 723 qanadlı raket, 4797 avtomobil və tanker, 182 xüsusi texnikadan ibarətdir. Rusiya prezidenti Vladimir Putin isə müdafiə naziri Sergey Şayquya Ukraynada bütün təmas xətti boyunca atəşin dayandırılması barədə görüş verib. Bu barədə Kremlin mətbuat xidməti məlumat yayıb. Atəşkəs rejimi yanvarın 6-sı -si yerli vaxtla saat 12-dən yanvarın 7-si gecə yarısına qədər qüvvədə olacaq. Zelenski Putin'in atəşkəs çağırışına belə cavab verdi. Ukrayna prezidenti Volodimir Zelenski Rusiyanın atəşkəs təklifinə münasibət bildirib. Bu barədə o gecə video müraciəti zamanı danışıb. Ukrayna lideri hesab eləyir ki, Putin atəşkəs bəhanəsi ilə Ukraynaya və Avropaya qarşı yeni təcavüz dalğasına hazırlaşır. Zelenskinin sözlərinə görə, Rusiya təmas xəttində öz mövqelərini möhkəmləndirmək üçün atəşkəs rejimindən istifadə etməyi niyyətindədir. Onlar Donbasda bizim ordumuzun irəlləyişini bir müddət dayandırmaq, texnika, sürüsat və səfərbərlik qüvvələrini mövqelərimizə yaxınlaşdırmaq üçün Milad bayramından pərdə kimi istifadə etmək istəyirlər. Zelenski belə vurğulayıb. Xatırladaq ki, bu gün prezident Vladimir Putin, Rusiya müdafiə naziri Sergey Şayquya Ukraynada bütün çapı boyu atəşin dayandırılması barədə göstəriş verib. Milad bayramı ilə əlaqədar elan edilən atəşkəs rejimi yanvarın 6-sı -si, yerli vaxtla saat 12-dən yanvarın 7-si gecə yarısına qədər qüvvədə olacaq. Ermenistanda daha 2 nazir istəfaya göndəriləcək. Ermenistanın səhiyyə naziri Anat Avanesyan və iqtisadiyyat naziri Vahan Kerobyan yaxın vaxtlarda istəfaya göndəriləcək. Bu barədə Jovo Khurdun məqaləsində bildirilib. Məlumata əsasən Baş nazir Dinkolpaşinyan onların fəaliyyətindən razı deyil. İstifa vermək barədə yazdıkları ərzəh nazirləri hədəfə yaxınlaşdırıb. Qeyd edək ki, 2022-ci ilin sonunda baş nazirin müavini Ambarsum Matevosyan və Təhsil, Elm, Mədəniyyət və İdman naziri Vaqram Dumanyan istifa vermişdi. Ermənistanda siyasi çaxışmalar və kürsü davası davam eləyir. Paşinyan öz mövqeyini qorumağa çalışır, onun hakim partiyası öz mövqeyini qorumağa çalışır. Digər müxalifət partiyaları hər biri öz mənfəəti üçün çalışır. Erməni xalqını isə düşünən yoxdur və onları saxta vədlərlə aldadırlar. Belə əziz tamaşaçılarımız, siz Muğanta TV-nin əfrində xəbərlərin həftəlik icmal buraxılışını istəyirdiniz. 1-ci gün əsas xəbər buraxılışımızı izləməyi unutmayın. Muğanta TV-də qalın.